Və ona görə bizim üçün ən əsas, mən bayaq ona görə deyirəm ki, Azərbaycanın dövlət maraqları Səməd bəy də bundur, Səməd müəllim. Bizə hər şeydən üstündür. Onlar bəy. Biz başqasına. Həm də Səməd bəydir də. Nəyə ehtiyat edirsən bəy sözündən? Yaxşı sözün sözü. Mən sənə Səid bəy deyirəm. Odur ki, bax bu prosesləri. Sən o gədə. Yaxşı da, sən indi bax olmadı Fəlah bəy, olmadı. Artıq biz niyə? Yaxşı olmadı. Çox xahiş edirəm. Fəlah bəy. Fəlah bəy, xahiş edirəm. Fəlah bəy. Ayıb olsun. Ya olmadı bu. Vallahi olmadı.